Salam əziz izləyicilər, əziz tələbələr, hər vaxtınız xeyir olsun. Bugün sizə Microsoft Word 2019 proqramı haqqında ətraflı məlumat verəcəm. Onu da qeyd edim ki, Word proqramının əsas iş funksiyası çətin səviyyəli mətnlərin hazırlanması üçün nəzərdə tutulmuş bir proqramdır. Hal-hazırda bununla yanaşı başqa proqramlar olmasına baxmayaraq, Word proqramının iş imkanları daha genişdir. Ona görə də ən çox istifadə olunan proqramlardan biri sayılır. Word proqramının açılması bir neçə variantı var. Onlardan biri ekranın kontekst menüsü üzərində sağ düyməni vururuq. Burada New əmri var. New əmri vasitəsilə Microsoft Word dokument sənədinə daxil ola bilərsiniz. Bundan əlavə ikinci variant Taskbar adlandırdığımız hissə, yəni tapşırıqlar paneli hissəsindən burada sənədimizə daxil ola bilərik, proqramımıza daxil ola bilərik. Eyni zamanda Start menüsündən baxın, burada da görə bilərsiniz Recently Added hissəsindən, yəni ən son istifadə olunanların siyahısından. Həmçinin Office paketindən də deməli sənədə daxil ola bilərsiniz. Gəlin başlayaq. Proqramımızı aktivləşdirdik. Proqramı ilk sol düyməni vuraraq aktivləşdiririk və burada belə bir ekran gəlir. Burada əsas məsələ boş deməli dokument, boş sənədin yaradılmasıdır. Digər məsələlər isə hər hansı bir şablonlardan istifadə etmək üçün yaradılan hissədir. Deyək ki, biz bir sənədə daxil oluruq, boş bir sənədə. Bu formada bir ekran gəlir. Birinci görünüş haqqında bir qədər danışmaq istəyirəm interfeysindən. Burada əsas məsələ sağ yuxarı hissədir. Sənədi bağlamaq üçün istifadə olunur. Close düyməsidir. Restart down hissəsidir. Restart down-ın işi sənədi mərkəzə yerləşdirir bu formada, ölçüsünü azaldaraq. Bir də geri gətirmək üçün maximize düyməsini vururuq. Sonra gəlir minimize. Minimize isə sənədi müvəqqəti olaraq taskbara yerləşdirir. Geri gəlmək üçün sol düyməni bir dəfə vurmağınız kifayət edir. Gəlir sağ aşağı hissə. Sağ aşağı hissə adlanır, deməli miqyası görmək burada əsas məsələ. Miqyas nədir? Miqyas hər hansı bir məlumata yaxından baxmanın təmin edir. Yaxından baxmağı da ən çox deməli 500 dərəcə yaxınlaşdıra bilərsiniz, 500% yaxınlaşdıra bilərsiniz, ən az isə 10% yaxınlaşdıraraq baxmanı təmin edə bilərsiniz. Digərləri isə görünüş rejimləri sayılır. Bunlar haqqında da videoda danışacağıq. Gəlir digər sol aşağı hissə. Bura adlanır vəziyyət sətri, status bar deyilir. Bu hissədə biz səhifənin nömrələrini görürük, kursorun dayandığı nömrəsini, həmçinin ümumi olaraq neçə səhifəmiz var, onun sayını da görə bilərik. Buradan neçə söz istifadə etmişik, onu da görə bilərsiniz. Digər dil isə düzəlişlər üçün olan dildir. Gəlir sol yuxarı hissə Quick Access Toolbars deyirik biz bura. Bura cəld müraciət panelidir. İstədiyiniz hər hansı tez-tez müraciət etdiyiniz hər hansı bir əmri rahat formada bura yerləşdirə bilərsiniz. Məsələn, deyək ki, tez-tez istifadə edirsiniz Open-dan. Open-u buradan aktivləşdirə bilərsiniz. Yəni hər dəfə Open burada olacaq. Həmçinin digərlərini də, məsələn, burada tez-tez istifadə etdiyiniz hər hansı bir hissəni bir bura yerləşdirə bilirsiniz. Geri qaytarmaq üçün də qalçıqasını götürürsüz, kifayət edir. Bir də ola bilər ki, bundan daha çox yəni başqa bir əmrlər var ki, onlardan da istifadə edəsiz, yəni onlara da tez-tez müraciət edəsiz. Onda artıq daxil olursunuz burada more komandası hissəsinə. More komandası hissəsindən məsələn deyək ki, tez-tez istifadə edirəm mən copy-dən. Əslində copy burada əlimizin altındadır, amma gəlin elə ona görə başqa bir əmr deyək, tutaq ki, olsun. Olsun view macros. Məsələn, tutaq ki, bura daxil olanda avtomatik olaraq bura yerləşdirmiş olursunuz. Və məsələn, deyək ki, həmçində olsun save as. Save as-ı da bir dəfə add edirsiniz, artıq o da orada olacaq. Save oradadır, save as-ı da yerləşdirdik. Okay. Okay edən kimi artıq burada görmüş olacaqsınız. Geri qaytarmaq üçün yenə eyni qayda ilə burada gəlirsiniz, seçdiniz view macros. Remove, eyni zamanda save as, remove, sonra mütləq OK. Bu da belə. Bundan başqa gəlir başlıq hissədə sənədin adı, dokument 1 və onun hansı proqramda yazılması görsənir. Sənədin adını belə deyək, avtomatik olaraq dokument 1 kimi təyin edir, amma siz onu, yəni özünüz də dəyişə bilərsiniz. F12 save as pəncərəsini aktivləşdirməklə dəyişmək mümkündür. Ancaq ilk dəfə yaradılanda sənəd dokument 1 olur. Eyni zamanda Ctrl N vururuq.
Dokument 2 oldu. Yani sənədin nə qədər yaradırsız fərqi yoxdur. Yaradın ilk olaraq adını həmişə dokument birdən başlayaraq nömrələyəcək. 1, 2, 3 bu formada. Gəlir digər əsas məsələlər lent tabları. Lent tablarından home, insert, design, layout, reference, mailings, review və view lent tabları mövcuddur. Bundan əlavə bir də var backstage view deyirik biz ona. Yəni pərdə arxası görüntü, görünüş. O da adlanır file. Yəni file bir menüdür, lent tabı deyil. İndi onun haqqında da geniş ətraflı izah verəcəm. Burada home, insert, design, lent tablardır və onların da hər birinin xüsusi lent qrupları var və onlar da burada qeyd olunur və onlar haqqında da danışacağıq. Gələk fayla. Fayl birinci home-dan aktivləşir 2019-da. Burada deməli home-da black document var. Yenə hər hansı bir şablonlardan istifadə edə bilərsiniz. Boş bir sənədi yaratmaq üçün yenə daxil ola bilərsiniz. Gəlir digər əsas məsələ recent və pinned hissəsi. Recent odur ki, ən son istifadə olunanların siyahısını burada rahatlıqla görə bilərsiniz. Eyni zamanda pinned var. Pinned odur ki, deyək ki, siz müraciət edirsiniz hər hansı bir sənədə, onu pinned edib yuxarıda saxlaya bilərsiniz. Baxın, gəlir bura artıq görürsünüz ki, pinned olunmuş artıq buradadır. Çıxarmaq üçün də, baxın, bu düyməyə bir dəfə vurduz, avtomatik olaraq gedəcək. Belə. Gəlir new, Ctrl N, yeni Word sənədinin yaradılması. Yeni Word sənədini baxın buradan blank dokumentlə də daxil ola bilərsiniz, həmçinin şablonlarla da edə bilərsiniz. Ctrl N kombinasiyası ilə də etmək olar. Gəlir open, yaddaşda olan Word sənədlərinin açılması. Ctrl O kombinasiyası ilə həyata keçirilir. Yaddaşda olan istənilən sənədə baxış edə bilərsiniz. Gəlir info, təbii ki, adından məlumdur. İnformasiya məqsədi daşıyır. Burada deməli səhifələrin sayını, nə qədər söz istifadə olunub, ümumiyyətlə neçə dəqiqə öncə yaradılıb, hansı user tərəfindən, hansı istifadəçi tərəfindən yaradılıb və s. Onlar haqqında ön məlumat görə bilərsiniz. Burada protect dokument var. Sənədi protect edə bilərsiniz. Yəni sənədin qorunmasını həyata keçirə bilərsiniz. Burada check for issues var. Məsəl üçün sənədə keyfiyyətsiz fayllar varsa onlara baxış etmək üçündür. Onları tapmaq üçündür. Daha sonra gəlir burada manager dokument var ki, bu isə sənədin yaddaşa verilmə formalarını göstərmək üçündür. Gəlir save sənədin yaddaşa verilməsidir. Ctrl S vasitəsilə edilir. Sonra save as düyməsi var. F12 kombinasiyası ilə aktivləşən bir düymə. Save as odur ki, kimi yaddaşa verir. Yəni dəyişiklik olarsa, deyək ki, dünən sənədi yaratmışıq, yerini təyin etmişik, amma bugün gəlib onun adını dəyişmək istəyirik, yerini dəyişmək istəyirik, onda artıq save as-dan istifadə olunacaq. Gəlin bu sənədi ilə yaddaşa verək. Seçirik burada desktop. Burada sənədə ad verilməlidir mütləq şəkildə. Məsələn, desktop seçmişik deyə fikir verirsiniz. Bura desktopda olan məlumatlar görsənir. Hal-hazırda desktop, yəni ekranda olan məlumatlar. Burada gəlirik sənədin adını dəyişirik. Dərs 1 tutaq ki, burada sənədin tipini təyin edə bilərsiniz. Yəni PDF ola bilər, köhnə Word sənədi ola bilər və yaxud hər hansı bir şablon formada olan Word dokumenti ola bilər. Onu da artıq buradan təyin edə bilərsiniz. Burada var edit təqlər. Təqlər odur ki, sənədi daha sürətli, əgər çox sənəd varsa təqlər ondan ibarət ki, tez tapmanıza kömək edir. Digər əmr, əgər üzərində miniatürlərin olmasını, görüntü olaraq miniatürlərin olmasını istəyirsinizsə, burada qalçıqanı qoya bilərsiniz. Bundan əlavə digər məsələ sənədin parola qoyulması məsələsidir. Daxil oluruq Tools. Burada General Options hissəsinə açılır belə bir pəncərə. Burada password to open var, yəni sənədin ilk olaraq parola qoyulması. Belə deyək də, məsələn, tutaq ki, siz sənədi parolu daxil etdiniz. Daha sonra bunu OK verib save edəndən sonra kimsə sizin sənədin parolunu bilmirsə, heç vaxt ona daxil ola bilməz. Yəni mütləqdir ki, o parolu bilsin, daha sonra daxil olsun. Amma burada aşağı hissədə digər məsələ. Sənədin parolunu bilməyə bilər, amma sənədə baxa bilər. Yəni sənədə baxa bilər, amma sadəcə üzərində heç bir dəyişiklik etmək hüququna malik deyil. Məsələn, gəlin elə onu yoxlayaq bir. Parolu qoyduq. Sonra OK edirik. Daha sonra parolun təkrarını qoyuruq. Sonra OK. Mütləq save vurulmalıdır.
Baxın, burada gəlir ki, yalnız oxu. Məndə indi hal-hazırda 2019-dan 2013 var deyə, ona görə sənədi bu formada açır. Yalnız oxu, yəni read only var, ingilis dilində olacaq. Oxumaq üçün sadəcə sənədi aça bilərsiniz. Parolu bilməsəz, yəni problemi yoxdur. Oxumaq üçün, sənədə baxmaq üçün açma şansınız var. Amma parolu bilirsinizsə, rahat formada sənədə daxil ola bilərsiniz. İndi yeni sənəd açacağım. Çünki 2019'dur. Bu. Bundan əlavə burada gəlir print. Ən vacib, ən önəmli məsələlərdən biri sənədin çap edilməsi məsələsidir. Ctrl P vasitəsilə klaviaturada aktivləşdirir. Həmçinin alternativ variant olaraq da Ctrl F2 kombinasiyası da eyni funksiyanı icra edir. Yəni bu hissəni açacaq. Gəlir burada print. Ən sonda edilən düymədəsində bu, yəni bütün sazlamaları nastroykadan düzəlişləri edəndən sonra print düyməsini vurursunuz, artıq sənəd çapa getmiş olur. Gəlir digər məsələ, copies, kopyalarının sayı bir vərəqdən neçə dənə olacaqsa artıq buradan təyin edəcəksiniz. Printer hansı printerə qoşulub onu təyin edəcək. Print all page. Əsas məsələ, bütün səhifələri çap edir. 500 dənə səhifəniz var. Print all page aktivdirsə, daha sonra printi vuran kimi artıq bütün səhifələriniz çapa getmiş olacaq. Gəlir print selection hissəsi. Bu niyə aktiv deyil? Çünki mənim burada heç bir məlumatım yoxdur. Aha, tutaq ki, mən respublikası sözünü ancaq çapa vermək istəyirəm. Onda seçdim həmin hissəni. Deməli, dedik Ctrl F2. Print all page. Buradan da gəlirik print selection. Artıq sənəd çapa veriləndə yalnız seçilmiş hissə çapa getmiş olacaq. Sonra print current page, bu kursorun dayandığı səhifədən söhbət gedir. 1000 dənə səhifədir, kursor dayanıb 762-də. Yalnız Ctrl P-dir. Bunu current page-i seçsəz, avtomatik yalnız həmin səhifə çapa getmiş olacaq. Gəlir digər məsələ, custom print. Custom print isə seçilmiş səhifələri çap edir. Seçilmiş səhifələr deyəndə, məsələn, 500 səhifədir. Onun deyək ki, lazımdır 48-ci səhifə, 79-cu səhifə, 211-ci səhifə. Onu da artıq bu formada yazırsınız. Virgül vasitəsilə. Məsələn, belə. Deyə lazımdır bir də 552. Tutaq ki, 1000 dənə səhifə var. Yalnız 4 dənə səhifə çıxmış olacaq. 48, 58, 112, 52. Bir de burada nə məsələsi var? Print one-sided, print both-sided məsələsi. Yəni, sənədi iki üzlü çap etmək var, bir de tək üzlü çap etmək anlayışı var. Bu, one-sided tək üzlü çap edir, both-sided isə cüt üzlü çap edir. Buradan da onu təyin edə bilərsiniz. Əgər one-sided seçsəz 4 dənə səhifə çıxacaq, amma both-sided seçsəz 2 dənə səhifə çıxacaq. Yəni, 48, 58, o yüz bu yüz, 112 nənə 552, o yüz bu yüz bir vərəqdə olmuş olacaq. Collected var, collected və uncollected var. Dəstələnmiş və yaxud dəstələnməmiş variant. Bu da kopyalarının sayından asılı olaraq dəyişir. Daha sonra burada portret orientation var. Kitab formatında çap və yaxud landscape, albom formatında çap. Baxın, fikir verirsə, landscape-i seçən kimi avtomatik olaraq vərəq bu formada oldu. Portret isə bu formada. Letter vərəqlərini göstərmək üçündür. Yəni, siz A4 vərəqi, A5 vərəqi və s. buradan təyin edə bilərsiniz. Gəlir normal margins, kənar boşluqlar, səhifənin kənar boşluqlarını təyin etmək üçündür. Məsələn, burada standart olaraq ölçülər verilib, amma məsələn, mən istəyirəm ki, daha fərqli bir ölçü qoyam. Deyək ki, universitetdə kurs işində bəzən tələb edirlər, müəllimlər özləri ölçü təyin edirlər. Burada custom margins-a daxil oluruq. Baxın, burada top yuxarıdır, yuxarını ölçünü təyin edir. Bottom aşağı ölçünü təyin edir, yəni səhifənin aşağı ölçüsünü nəzərdə tutur. Left sol tərəfdən söhbət gedir, right isə sağ tərəf ölçüdən söhbət gedir. Yəni burada ölçüləri təyin edirsinizsə, avtomatik OK edəndə artıq çapa o formada getmiş olacaq. Var qatır əmri, qatır əmri isə spirallı dəftər üçün nəzərdə tutulub. Məsələn, burada aktivləşdirirəm, biraz ölçünü çoxaldıram. Görürsünüz aşağıda görsənir bizə. Əslində biz buna cildləmə deyirik. Yəni, vərəqin bu hissəsini, vərəqlərin bu hissəsi artıq boş saxlayacaq. Çünki ora spirallı dəftərlər üçün, yəni o spirallar keçirilməlidir. Və bunun da bəzən bloknot kimi olur, yuxarıdan açılanı. Baxın, belə formada. Preview, ön baxışdan görürsünüz buradan. Buradan isə sol tərəfdən də təyin edə bilərsiniz. Sonra OK edəndə artıq həmin hissə mütləq şəkildə boş qalacaq.
Həmçinin buradan da landscape rejimə də keçə bilərsiniz, yəni albom rejimi. One page per sheet. Bu isə eyni vərəq daxilində bir neçə vərəqi çıxarda bilərsiniz. 2, 4, 6, 8, maksimum isə 16 dənə vərəqi eyni səhifədə çıxarmaq mümkündür. Deməli, burada gəlir şeir. Şeir isə lokal şəbəkələrdə hər hansı bir şəxslərlə paylaşım etmək üçün nəzərdə tutulmuş bir bölmədir. Xboard isə sənədi PDF formatına çevirmək üçün istifadə olunan bir bölmədir. Daha sonra burada Close, Ctrl W və ya Ctrl F4 funksiyaları ilə klavişləri ilə həyata keçən bir düymədir, yəni sənədin bağlanmasıdır. Sonra gəlir burada account hissəsi isə account ümumi olaraq sistemin işindən danışır. Yəni o hansı Office paketinə aid olduğunu göstərir, yəni neçənci ilə aid olduğunu göstərir. Buradan baxın, background hissədən müəyyən bir dizayn verə bilərsiniz. Sağ yuxarı hissədə fikir verin. Orada müəyyən bir şəkillər əlavə olunur. Mən hal-hazırda Spring formasını seçmişəm. Baxın belə. Gəlir burada temalar. Tema ola bilər ki, dark grey olsun, black, white və yaxud colorful olsun. Üzr istəyirəm, hal-hazırda colorful rejimindədir, yəni rəngli formada olan rejimdədir. Dark grey ola bilər, daha tünd boz çalarlar olsun və yaxud qara və yaxud ağ fonda da ola bilər. Yəni buradan da dəyişə bilərsiniz. Həmçinin burada vacib, önəmli bir məsələni deyim. About var. About hissəsində tutaq ki, siz Word proqramına hər hansı bir dil paketini yükləyirsinizsə, burada mütləq şəkildə onun neçə bit olduğuna baxmalısınız. Baxın, 64 bit qeyd olunub. Burada feedbacklər var. Feedback hər hansı bir geri dönüşlər üçün nəzərə tutulub. Məsələn, smiley-lərlə bildirişlər verə bilər ki, məsələn, mən bu proqramı bəyəndim ya bəyənmədim və yaxud hər hansı bir təklifim, şikayətim var. Burada da artıq onu edə bilərsiniz. Gəlir options hissəsi. Options hissəsindən burada general var, ümumi olan hissə var. Məsələn, tutaq ki, siz ekranda ekranda hər hansı, məsələn, deyək ki, qeydlər edirsiniz. Tutaq ki, məsələn, mən deyək Azərbaycan sözünü seçdim. Azərbaycan sözünü seçən kimi, baxın, belə bir toolbars gəlir. Əgər bu sizi narahat edirsə, onu general hissəsindən deaktivləşdirə bilərsiniz. Baxın burada. Don't show edirsiniz, avtomatik olaraq görünmür. Burada başqa bir əmr var, show mini toolbar isə bu, baxın, bu mini toolbarlar var, yaxınlaşanda onun haqqında ümumi məlumat verir. Onları geri götürə bilərsiniz. Sonra gəlir display hissəsi. Display bu o deməkdir ki, məsələn, görünüş. Tutaq ki, siz çapda görünməyən simvol olaraq aktivləşdirə bilərsiniz və s. olaraq görünüş haqqındadır. Proofinglər var. Proofing burada nəyi deyəcəm sizə? Autocorrect rejimini deyəcəm. Autocorrect rejim odur ki, məsələn, tutaq ki, hər hansı bir hərfi qeyd edirsiniz və həmin hərfi daxil edib enteri vurduqda avtomatik olaraq ekrana həmin cümləyə gələcək. Məsələn, burada deyək ki, olsun R. Add edirik. Daha sonra OK. Sonra OK. Gəlib hər dəfə R vurub, enter vurduqca avtomatik olaraq bu formada Azərbaycan sözü yazılacaq. Amma bəzən olur ki, R hərfi lazım ola bilər. Ona görə də çıxarmaq üçün neynirsiniz? Gəlirsiniz proofing, autocorrect. Burada R yazdıq. Burada görürsünüz, gəldi. Delete. Sonra OK. Bu da belə. Burada save var. Save-in əsas funksiyası, ən çox nəyə deyəcəm burada? Neçə dəqiqədən bir sənəd yaddaşa verilsin. Yəni, 3 dəqiqə qoya bilərsiniz. Minimum 1 dəqiqə qoymaq olar. Maksimum 120 dəqiqə qoymaq olar ki, yəni, məsələn, 1 dəqiqədən bir sənədi yaddaşa versin. Bu daha güvənilir olur. Çünki sənəd işləyə bilərsiniz. Ani zəruriyyət qalsa ölə bilər və kompüter bağlana bilər. Ona görə də 3 dəqiqədən, 2 dəqiqədən bir sənədi yaddaşa verməyə ötürə bilərsiniz bu vasitəsilə. Language dilin dəyişdirilməsidir. Tutaq ki, siz dil dəyişmək istəyirsiniz rus dilinə, yəni bu yazıları rus dilində yazmaq istəyirsiniz, onda rus dilini seçib, deməli, move up edəcəksiniz, üzr istəyirəm, up edəcəksiniz. Buradan sonra OK edib, sənədi bağlayıb, bir də təkrar açacaqsınız. Onda artıq rus dilinə dəyişmiş olacaq. Mən indi istəmirəm dəyişmək.
Daha sonra bize burada var easy of access'ler hər hansı daha sürətli keçidlər təmin edir. Həmçinin buradan da görürsünüz screen type ve buradan seçə bilərsiniz. Yəni hər dəfə tutaq ki siz qeydlər yazılır hər hansı bir deyək ki yazıya yaxınlaşanda üzərinə qeydlər gəlir. İstəsəz bunu buradan deaktiv edə bilərsiniz. Yəni burada da bu funksiya mövcuddur. Gəlir Customize Ribbon var. Customize Ribbon bayaq dediyimiz məsələdir. Yəni istəsəz buradan hər hansı əmri Quick Access Toolbar'a, yəni bura yerləşdirə bilərsiniz. Cəld müraciət panelinə. Bakın buradan. Çox üzr istəyirəm. Quick Access Toolbars, baxın buradan. Buradan edə bilərsiniz. Evet. Customize Ribbon, üzrlü sayın, karıştırdım bunları. Customize Ribbon nədir? Customize Ribbon hər hansı bir yeni led tabunun və yaxud yeni led qrupunun yaradılmasıdır. Buradan, məsələn, normalde bizdə Home Insert Design var. İstəsəz Home'un daxilinə hər hansı əlavə bir yeni qrup əlavə edə bilərsiniz. Bundan əlavə yeni led tabı da əlavə edə bilərsiniz. Yəni bu funksiyaları aktivləşdirmək üçün istifadə olunur. Növbəti dərsimizdə artıq danışacağıq Homeled tabından daha ətraflı izah verəcəyik. Dinlədiyiniz üçün təşəkkür edirəm.